mücadeleye çıkmışam. Ve farkı yoktur, ben iktidarda olacağım yoksa muhalifette. Ben hemşe sizin için mücadelede olacağım. Buna emin olabilirsiniz. Lala Şevket 1951. yıl noyabrın 7'sinde Bakı'da Ziyalı ailesinde anadan olur. Atası Şevket Müslüm oğlu Halife Beyli Hacıyev, ata tərəfdən Quba xanı Fətəli xanın, ana tərəfdən Şeyh Şaminin şəcərəsindəndir. Şevket bəy ali təhsilli tarixçi və ədəbiyyatçı olub. O Stalin rejimi dövründə respublikamızda yeganə gizli partiya olan Xalq Azadlıq Partiyasının yaradıcılarından və rəhbərlərindən olmuşdu. Anası Siddiqə xanım Şəli bəy qızı Hüseynova tibb elmləri namizədi, dosent, Bakı Birləşmiş Tibb Məktəbinin rəhbəri, fəal ictimai xadim olub. Siddiqə xanımın atası Şəli bəy Hüseynov Bakı bəylərindən idi. 1974-cü ildə tibb institutunu əla qiymətlərlə bitirən Lalə Şövkət, Moskvada dünya şöhrətli akademik Vinogradovun rəhbərliyi altında təhsilini ordinaturada davam etdirmişdir. Lalə Şövkət tibb elmləri doktoru, həm də fəxri hüquq və fəlsəfə elmləri doktorudur. Esirdir. Fəlsəfəmi ibadətlə başlayıram. Allaha dua edirəm ki, islahı mümkün olanı islah etmək üçün mənə qüvvət versin. İslahı mümkün olmayana dözmək üçün mənə səbr versin. Və mümkün olanı mümkün olmayandan fərqləndirmək üçün mənə müdriklik versin. ...20 yanvar Bakı qırğından dərhal sonra... ...nənəsinin qara kəlağaysını milli matəm bayrağına çevirən Lalə Şövkət... ...Moskvada Azərbaycan diasporunun rəhbəri kimi... ...CNN kanalına müsahibə vermiş... ...və birinci olaraq qanlı yanvar faciəsinin mahiyyətini... ...bütün dünyaya açdırmışdır. Первым долгом я хочу предъявить протест всем западным радиостанциям... ...и средствам массовой информации... ...которые переведут передачи только односторонние. Начнем с того, что... 7000 беженцев армян – это была уже реакция на акцию прошлого года, декабря месяца, когда были депортированы все азербайджанцы в одночасье с армянской земли. Lalə Şövkət dəfələrlə Moskvada, Avropa ölkələrində, diskusiyalarda, erməni siyasiləri, ziyalıları ilə gərgin intellektual qarşıdurmada Azərbaycanı ləyaqətlə təmsil etmişdir. Həmin il o, Azərbaycanda demokratik islahatlar və insan haqları uğrunda beynəlxalq ictimai siyasi hərəkatı yaradaraq onun sədri seçilmişdir. Bu hərəkat MD və Avropa ölkələrində erməni diasporu ilə mübarizədə mühüm rol oynamışdır. 1993-cü ildə Azərbaycanın dövlət katibi vəzifəsinə təyin olunmuşdur. Nədər baxırsınız o yanan torpaqlara? Ordudan qaçqın olar? Bu anlayışlar var mı dünyada? Ordu qaçqın, kişi qaçqın var mı? Demişəm sənə bunu. Birinci bunlar yeməlidir, sonra sən oturmalısan yeməyə. Ya mən ya obursun. Səni evinə mən qaytaracağım. Bak sənə and içəyəm qaytaracağım. Haber eləməzsən? Peki, mən görüm, harada ət var? Kartofkadan başqa burada ət var. Dövlət katibi Lalə Şövkət ilk dəfə olaraq dövlət səviyyəsində milli ideologiya problemini qoymuşdu. Gəlin, əvvəlcə bilək, bu ideologiya nə anlayışdır? Nədən ibarətdir? Bunun strukturası nədən ibarətdir? Burada həmi bizim mənəvirsiniz, həmi mədəvirsiniz. Həm ədəbiyyatımız, həm psixologiyamız, həm etikamız, həm tradisiyalarımız, həm dinimiz, həm dilimiz, həm iqtisadiyyatımız, həm siyasətimiz, bunlar hamısı əhatə olunmalıdır. Если у вас будет честь и достоинство, честь это не только честность, это слишком большое понятие. Плюс ваши знания, то нам больше ничего не надо. Korrupsiyanın dövlət siyasətinə çevrildiyini gördükdə, o prezidentdən tələb eləyir. Biz xalqa verdiyimiz sözə əməl eləməliyik. Ya korrupsiyon siyasi kurs, ya mən. Narkotik buradan gedir, yanacaq buradan gedir, Azərbaycanın sərvəti buradan gedir. Özü bu körpüdən gedir müharibəli benziyiz. Mənim uşaqlarımın qanı buradan gedir. Həmişə əqdəni hər şeydən üstün tutan Lalə Şövkət,
halka verdiği söze emel eleyerek vazifeye geldikten düz 5 ay sonra istifa erzesini yazır. Hürmetli Heydər Əlirzoğlu, bugünkü iktidarda korrupsiyanın, səriştəsizliyin və mədəniyyətsizliyin parlaq təcəssümü olan sizin yaxın ətrafınızla bundan sonra birgə işləməyim qeyri-mümkün olduğuna görə xahiş edirəm, məni dövlət katibi vəzifəsindən azad edəsiniz. Mən Azərbaycanın yeni tarixində, onun dirçəlişində, tərəqqisində sizin adınıza və xüsusi xilaskar rolunuza böyük ümid bəsləyirdim. Nəticələrini yaxın zaman görəcəyiniz səhvlərdən sizi qorumaq cəhdlərim hədərmiş. Adınıza hörmət edərək, sizin haqqınızda mövqeyimi dəyişməyi özümə rəva bilmərəm. Mənim vicdanım Allah qarşısında, öz xalqım qarşısında, tarix qarşısında və sizin qarşınızda tam pakdır. Hörmətlə Lala Şevket, 14 dekabr 1993-cü il. Nənəmin gözəl deyimi var idi. Sözün keçməyən yerdə sözünü dəyişmə, yerini dəyiş. Lala Şevket 1995-ci ildə Bərdədə Azərbaycan Liberal Partiyasını təsis eləyərək onun sədri seçilmişdi. Mən bir şey bilirəm, nakişilik bir də kişilik. Əgər ağlım mənəvi dayağı yoxsa bu ağıl faciədir. Bu ağıl mənə lazım deyil. Dedim biz 5 nəfərik. Nə olub olub, keçən keçir, olan olub keçən keçir. Əgər mərcəzi mənədə desək, hər siyasətçinin yolu bir 100 kilometrdir həyatın yolu. Biz 5-10 kilometrə bir getməliyik. Gəlin bir-birimizə namətli gələməyək heç olmasa bu 5 kilometrdə. Gəlin bu yolu mərk edin. Öz xalqının kəfən pullarına, hesabına malikanə tikdirənlərin düşmanıyım. Öz xalqını təhqir eləyən iktidarın düşmanıyım və düşmançılıq da eləyəcəyim. Mənim komandam, mənim xalqımdır. Mən heç vaxt nə kiməsə müxalifətdə, nə kiməsə iqtidar şərlə qarşı olmuşam. Mən bunu bütün Azərbaycan bilir. Mən yalana, riyakarlığa, ədalətsizliyə, satqınlığa, alçaqlığa qarşı olmuşam və qarşı olacaqam. Mən bu vaxtacan heç bir vəd verməmişəm. Artıq bir gün o məqam gəldi çatdı və mən bir günləri sizə vəd verirəm və sözümün sahibi kimi çıxış edirəm. Birincisi, mən milli barışığa və milli birliyə nail olacağım. Nəyin bahasına olur olsun. Bunu mən sizə söz verirəm. Heç bir yol arasında, heç bir klan arasında, heç bir qarşı durma olmayacaq. Mən buna icazə verməyəcəyim. Mən bizim milli dəyərlər sistemimizi bərpa edəcəyim. Millət o vaxt millətdir ki, onun milli şuuru, milli yaddaş, milli ruh, milli vicdan üzərində qurulur. Biz bunu yaddan çıxartmamalıyıq və bu milli ideologiya kimi dövlət səviyyəsində keçirilməlidir. Buna da mən sizə vəd edirəm. Dövlətdə korrupsiya olmayacaq. Vəd edirəm bu sözü. Mən sizə deyirəm bu sözü və vəd edirəm. Düz 2 ilə Qarabağ məsələsi həll olunacaq. Mən istifa verib yeni prezident seçkilərini elan edəcəyəm. Mən bir gün millətim uğrunda mücadiləyə çıxmışam. Və fərqi yoxdur mən iqtidarda olacağım, yoxsa müxalifətdə. Mən həmişə sizin üçün mücadilədə olacağım. Buna əmin ola bilərsiniz.